Ukrayna silahlı qüvvələrinin hərəkətləri Rusiya cəbhəsinin dağılmasına gətirib çıxaracaq. Bu bir həftə, bir ay və ya ay yarımə baş verə bilər. RBK Ukraynanın yaydığı məlumata görə bu fikirləri Ukrayna prezident ofisinin müşaviri Mikhailov Padalyak bildirib. Onun sözlərinə görə artıq hərbi əməliyyatlar intensivləşir Padalyak bildirib ki, qarşı tərəfin hərbiçilərinin ruhdan düşməsi, daxili münaqişə və Wagner xüsusi hərbi şirkətinin qiyamı əhəmiyyətli məsələlərdəndir. Qeyd edək ki, Ukrayna silahlı qüvvələrinin əks hücum əməliyyatları iyunun əvvəlindən başlayıb, son bir həftə ərzində 9 kvadrat kilometr ərazi azad edilib.